Ekologiya və Təbii Sərvətlər Nazirliyində ov məsələləri üzrə Koordinasiya Şurasının növbəti iclası keçirilib. Mətbuat az xəbər verir ki, bu barədə bioloji müxtəlifliyin qorunması xidmətindən məlumat verilib. Bildirilib ki, iclasda aparılan ekoloji monitorinqlərin nəticələri və mövcud elmi göstəricilər əsasında 20 dekabr 2025-ci il tarixindən 1 fevral 2026-cı il tarixinədək ov mövsümünün açıq elan edilməsi barədə qərar qəbul olunub. Xidmətin rəsmisi Arzu Babayeva bildirib ki, su bataqlıq ərazilərində müşahidə olunan ekosistem dəyişiklikləri, eləcə də fauna üzrə aparılan ilkin monitorinqlərin nəticələri nəzərə alınaraq ov mövsümünün fəaliyyəti əvvəlcədən planlaşdırılmış müddətdən daha erkən dayandırılmışdı. Sonrakı mərhələdə həyata keçirilən təkrar ekoloji müşahidələr heyvan populyasiyalarının sayımı və qışlama şəraitinin qiymətləndirilməsi nəticəsində müəyyən olunub ki, bəzi növlər üzrə populyasiya göstəriciləri sabitləşib. Quşların qışlama dövrünün ekoloji baxımından ən həssas mərhələsi başa çatıb. Mövcud elmi əsaslar, monitorinqlərin nəticələri və ekoloji tarazlığın qorunması prinsipləri nəzərə alınaraq ov mövsümünün sabahdan açılması məqsədə uyğun hesab edilib.